Oğuz rayonunda oteldə ölüm hadisəsi baş verib. Oğuz şəhərində yerləşən Səma otelində qonaq olan 1966-cı il təvəllüdlü Quliyev Sübhan Ağa kişioğlu orada vəfat edib. Belə ki, Sübhan Quliyev dünən Oğuzda dostunun qızının toyunda iştirak edib və daha sonra gecələmək üçün otelə gedib. Bir qədər sonra o özünü pis hiss etdiyindən təcili tibbi yardıma müraciət edilib. Tibbi yardım göstərildikdən sonra Sübhan Quliyev otağında yuxuya gedib. Bugün səhər isə onun dünyasına dəyişdiyi məlum olub. Qeyd edək ki, Sübhan Quliyev əvvəllər xüsusi xidmət orqanlarında xidmət edib. O, pensiyaya çıxdıqdan sonra 2020-ci ildə Azərbaycan Dövlət Turizm Agentliyinin sədrinin müşaviri vəzifəsinə təyin edilib və hazırda həmin vəzifəni icra edirmiş. Faktla bağlı araşdırmalar davam etdirilir. İlkin məlumata görə Sübhan Quliyev yüksək qan təzyiqindən əziyyət çəkirmiş və hadisə də qan təzyiqinin yüksəlməsi səbəbindən baş verib.